Salam. Yanımda həmişəkindən fərqli olaraq başqa biri var. Fidan olacaq bu videoda yanımda. Salam. İlk olaraq istəyirəm Fidan seçsin paketləri. Barbie'ni seçirəm. Və bu ikisini seçirəm. Mən də bunlardan bu dolları açmaq istəyirəm. Paltar səhifəsinə gəldik. Görək buradan nə çıxacaq. Kör olmadım. Gördüyünüz kimi belə bir kablokumuz var. Nəysə açaq bunu. Aurora'nın belə qəşəng pəmbiş donu. Çox bayıldım buna. İndi buradan asacağıq. Mən də bu paltar serisində ən çox bunu sevdim. Mən də E serisində sonuna gəldik. İndi keçdik skate serisini açmağa. Yəni ki, kaykay, skate bilmirəm niyə deyirlər. Havalı olsun deyə yəqin. Mavi, üstündə də ateşlər olan skate. Skate. Bunu da öz rənginə uyğun olan mavi bölməyə yapışdıracağım. Son olaraq Shopper səhifəsinə gedək. Bu Shopper serisi də bitir. Yaxşı ki. Arkada da iki də itim sürür. O da elə videoda biraz səsləri gəlir. Belə bir Vans paket çıxdı. Nəysə, bunu yapışdıracağım. Shopper serisi də bitdi. İndi mən açacağım. Son bir də skate qaldı. Aa yox, bir dənə də qalıb. Hə, nəysə. Açım mən bunu. Hə, açım mən bunu. Aç görək, aç. Belə ananaslı bir skate çıxdı. Anlamadık sanki. Da buraya yapışdırıram. Və skate səhifəsindən bir daha qaldı. Bugünkülər bu qədər idi. Ya da ki fikrimi dəyişdi. Bura biraz cırıldı. Amma nəysə bu iki rəngin yanında daha gözəl dayanır. Siz də yorumlarda fikrinizi deyin. Sizcə bacımda olan videolar daha maraqlıdır? Kuzenimlə, yoxsa Fidanla, yoxsa bacımla və kuzenimlə ikisi ilə bir yerdə mi? Dəliyə dönürəm arkadaşlar. Nəysə videomuz bu Mənim qədər idi. əsəblərimi koruyub bu video. Sus onu elədim. Sağ olun. Sağ olmayın.